İmza Akademiyanın dəyərli izləciləri, hamınızı salamlayıram. Bu gün hər sizlərə riyaziyyat fənnindən kiçik bir sual izahını təqdim edirəm. Gəlin ikincicəlik şərtimizə baxaq. Deyir ki, 3 ardıcıl cüt natural ədədin cəmi 66-dır. Böyük ədədi tapın. Burdakı açar sözləri sizlər üçün qeyd etmişəm ki, cüt ədəddir və natural ədəddir və həmçinin 3 dənədir və ardıcıldır və cəmi 66-dır. Bunu izah edə bilmək üçün sizlərə kiçik bir nümunə gətirəcəyəm ki, daha sonra həll etməyə keçək. Məsələn götürək 2 ədəd 2. 2-dən sonra gələn ardıcıl cüt natural ədəd nədir? 4. Sonra nə gəlir? 6, 8 vəs-sə. Mən 2-nin üzərinə nə gəlib 4-ə alıram. 2 gəlib 4 alıram. Bəs nə gəlib 6 alıram? 4 üzərinə gəldə, yəni 2-nin üzərinə 4 gəlib 6 alıram. Eyni şəkildə bu məsələdə də elə eləyəcək. Gəlin yazaq. Birinci ədəd, ikinci ədəd və üçüncü ədəd. Bir az vərəqi yuxarı qaldıram. Aha. Birinci ədədimizi biz götürək x, çünki bilmirəm. İkinci ədədimiz nə olacaq? x + 2, yəni burdakı kimi. Bəs üçüncü ədədimiz nə olacaq? x + 4. Əgər dördüncü ədəd olsaydı x + 6 olacaqdı və s. Amma bizə 3 ədəd dediyinə görə burada dayandırırıq. Və bizə deyir ki, bunların cəmi 66-dır. Nə edəcəyik? Bunları toplayacağıq. Gördünüz kimi 3 dənə x var. Elə bir dəfə yazıram 3x və 2 + 4 edir 6 = 66-ya. Daha sonra 66-dan 6-nı çıxıb yazıram 3x = 60-a və 60-ı 3-ə bölüb x-i 20 tapıram. Və bizim x-imiz hansı ədədi idi? 1-ci ədədi. Deməli burdan yazaq. 1-ci ədədimiz oldu 20, 2-ci ədədimiz oldu x + 2, yəni 20 + 2. 22 və üçüncü ədədimiz oldu x üstə 4, yəni 20 üstə 4 24. Və bizdə də burada böyük ədədi istirdi. Böyük ədədimiz əlbəttə ki hansı olacaq bunlardan? 24. Deməli bizim doğru cavabımız olacaq C variantı.